gara gara wak eh sur to be mana wak oh to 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 oi oi Allah'ın yeridir. Allah atası rahmet eylesin. Mağlup gətirək yerinə. Hədə bir ana başın gətirmək. Oh. Pardon, hamısı bir də yandırma. Yerləncəyimiz də var. Ağacın altında həqiqətə Allahın verdiyinə yeyib içmək nə deməkdir əsələ, dayı oğlu? Dayı oğlu, indir barmacı. Elçin bədbaxt mələcət eləmədi, oğraş deyəm. Dedi ki, qar yoxdur, deyil oğlu. Hə, bu nədir? Sən oğlu, bu nədir? İnanırsa ki, mən də inanmırdım qar olmaq oğlu. Oğlu, bu qədər inanmazdım ki, qar olacaq. Senin üçünlə qar olacaq, ancaq bu dərəcədə yoxdur. Hal-hazda qar yağırdı, ay, ay. Hər tərəfimiz qalır. Ona bax, ya. Şaxtanı. İkili qalsın, ayağımın altına qoymaq. Ayağımın altına qalsın, çıxın. Səs ağzına gəlməyə verir. Hayır bunu aşağıda seçtim. Uzakta kalanmış olur. Uzakta kalanmış olur.
Ya yandı bak, o bizi kıranacak bir yere. El altın. Sakal diyor demin. İndi yakışı bir tane. Meşe de çala beyleci indi Allah korusun. Yazı deydi buraya kürək tutur, inanmurduk. Elbih yazı meşələr ərdə keçirdə gün ona görə. Qayırım, çalbı, çalbı qalsın, çalbı da qalsın. İmqa dönmü bir də əqin atıqa sən qalsın. Yox, qoy əqin atıqa sən. Seydi, kömür almadı bu. Rəsula bax, rəsul hal hazırda. Oy, de. Həyat davam edir, bizim lazım. Ya, yaxşı, bu səfər top aldı. Həyat oldu, həyat. Ay, bura qadın, bir gündən də gələk Allahın izahını sağlar. Kimən ki, bir gündən də gələk. Bundan bak ya, ləhbi görmə bu oyun gibi ya. Qara bak, hər yalnız qar. Evet, dayı oğul temiz. Dayı oğul temiz. Heyma ya, bu temiz. Şimdi ben olmak düşerim, bana başım batar kalır. Ne desin onu olan dayı oğul, ne desin olan. Maşallah, her taraf kalır. Maşallah. Kadır, dayı oğul, kalk kardon üstüne, kardon üstüne, kardon üstüne koy istedim, beri kardon var. Ay, bu ayağımız altı kardon kalsın. Yalan canım. Sana bak, çakal olmaz ki diyorsun.